mənim məktəbdə n şagirdim. Deməli ki, məktəbdə e, n sayda şagird oxuyur. Onun a nəfəri riyaziyyatdır, yəni bu e, riyaziyyatdır. B nəsəri rəssimlidir. Bu e, rəssimlidir. Sonra d irsi nəfər idmandır. Bunu birdən yazaq, idmandır. Və, və a nəfəri də o dey nəfərdir xarici dil. Bu da xarici dildir. Diaqramında A sayına alfa 90 dərəcə, bura 90 dərəcədir. Məlum məsələdir, görürük. B sayına beta, C sayına gamma. Və D sayına sigma oğun gəlir. Sigma-nı biz buradan rahat bilirik ki, 180 dərəcədir. 180 dərəcə bu çevrənin nə idi? Yarısıdır. Ümumiyyətlə niyə də sağlamaq lazımdır? Çevrə 360 dərəcədir. A bütün şagirdlərin 1/4-i olacaq. Çünki 90 dərəcə 360-ın nəyidir? 1/4-dür. 1/4 n-ə 1, bərabər olacaq. Sonra d. d ə çevrənin yarısıdır. Nə qədər şagird varsa, onun yarısı xarici ilə məşğul olur. Onun deyəcəyi 1/2 n. Sonra nə var? Beta-nın, b-nin səni biz dəyi bilmirik. Yəqin ki, bunlar üzərində işləməli oladı. Deməli 3 dənə variantımız var, 3 dənə variantı var, 5 dənə də verilən var. Demək ki, yəqin ki, bunlar bunlara uyğun gəlməlidir. İndi baxaq. İndi bax, bura 90 dərəcədirsə, bura da 90 dərəcədir. Bura da 90 dərəcədir. İkisi birlikdə B ilə C 90 dərəcə eləyir. Düzdür? Çünki bura 180-dursa, bura 90-dursa, bura 90, 90 olmalıdı ki, toplam 160 dərəcə versin. Demək ki, B ilə C-nin cəmi 90 dərəcədir. Yəni A-ya bərabərdir ikisinin cəmi. İndi indi burda bizə verilmiş ki, B ilə gəlsə 5 ilə gəlsə 90 alır. 90 360 dərəcənin 1/4-idir. Də demək ki, 720-nin 1/4-i nə qədər? 180. Aha, demək ki, 1-ə A uyğun gələcək. Bax, 1-ə uyğun gəlir A. A ilə bizim işimiz yoxdur artıq. Sildik. Sonra A var mı burada? 225. A da 1/4-də də 90 dərəcədirsə, də? 260-ın 1/4-idir. Də yəni təşəbbüs var 1/4-in. Yəni n burda 720-dir, 800-dür, 900-dür. Bunlardan hansını biz 4-də 1-ə vursaq 225, 225 verəcək. Məncə 720-ni vurduq 180 aldım. Bu b onunla B-nin C-yə getdi. 800-ün 4-də 1-i 200-dür. Yəni 4-də 1-in 200-dür. Amma 900-ün 4-də 1-i 225-dir. Demək ki 3-ə gələcək bizdə D variantı. Ona görə bu D-ni sildik. Tutuniq tapmışıq. Bir dənə D var burda. D-ni görürük ki Ümiyyətlə nə qədər şagird varsa, onun yarısıdır. Burdur baxanda görürük ki, həqiqətən 1/2-dir. Burdur 400 var. 400-ün yarısıdır. 800-dür. Demək ki, C də aiddir 2-yə. Artıq C də getdi. İndi bizə qaldı ancaq C-ləri tapmaq. Biri 40-dır, digəri 80-dir. Eee, indi baxmaq lazımdır, bunu işlətmək lazımdır. B haqqında bizimlə ver. B sayına beta yuğun gəlir. Bunun bucağının dərəcəsi betdadır. Mən indi bettanı B-nin işarəleyirəm çünki bu kompüterdə müsbətlə biriz etmək çətindir. Təsəvvürün ki, bu betdadır. Bu bucağındır. Kiçik B bucaqdır. Böyük B də orada olan şagirdlər sayıdır. Hə, deməli beta buradır, B -nə bucağı. C sayına soruldu bizə C-yədir gamma yuğun gəlir. Bu biraz çətin olduğuna görə mən elə öz baş hərfi ilə işarələyəcəm bunu G ilə bak görəsən belə. Hə, bu ikisi birlikdə biz bilirik ki 90 dərəcədir. Yazıram bura bax 90 dərəcə. Yaxşı, hə, sör nə deyir bizə? 1-ci şərtdə deyir ki, birinci şərtindən yox, ən axırın şərtindən başlayıx halə ki, 3-dən. Fərqi yənməz, hansı şərtdən başlay başlamaqçısı başlaya bilərsiniz. Beta 4 gammaya bərabərdir. B-nin yerinə mən 4 gamma yaza bilərəm də. 4 gamma yazdım. Şərtimizə görə yazdım şuna, bu şərtə görə. Bu da + gdir də bu ikisi 3-ü ikisinin cəmi 90 dərəcədir. Burdan tapmalıyam ki, G neçə dərəcədir? 5G bərabər olacaq bizə 90-a. Buradan da 90-ı biz 5-ə bölsək, alarıq 18 dərəcə. Tamam. Hə. Demək ki, G-ni burdan tapdım ki, 18 dərəcədir. Bu sadə tənlikdir, yazıb almışıq. Bizdən də C-ni soruşur. Sin gamma da elə, düzdür? Hə. İndi məsələ belədir. 18 dərəcə. Biz bunu necə tapa bilərik? 18 dərəcə, bax yazaq. 360 dərəcə. Biz hansına baxırdıq burada? 900-də. Hə. 360 dərəcə toplan şagird sayıdır və bu 360 dərəcəyə uyğun gəlir bu tənasübdən. Bu uyğun gəlir nəcə dərəcəyə? total 900 şagirdə. Və bizdə də yanma 18 dərəcədir. 18 dərəcə x şagirdəyə oğul gəlir. Buradan x-i tapanda biz nə ilə məliyik? 900-ü 18-ə vurub 900-ü vurub 18-ə bölürük 360 şagirdə. İndi burda bu sıfırı burdan silsəm, bu sıfırı burdan silsəm, getdimi? 18 ilə yani bu burdan ehtisara gedər. Burda qala 2. 92-yə böləndə 45 alındı. 45. İndi baxaq. Biz də 80, amma 45 variantı varmı burada? Yoxdur. Ona görə də bu heç birinə uyğun gəlmədi. Yəni 3-ə uyğun heç bir şey yoxdur. 3 ancaq variantlarda D olacaq. İndi biz bunları geri qaytaraq. İndi biz baxaq, eee bax bu ikinci yer. 3-cü. İkincidə deyilir ki, beta bərabərdir gamma üstə 40. Artıq burdu yazıram. B üstə gəl. Bu ikinci üçün də g = 90 dərəcə və b-ni yerinə də aşağıda gətirib e, g üstə g qrafik qoysam bərabər üstə g-nin üzünə yazsam bərabər olacaq necə yə? 90-a. Bu buradan 2g bərabər olacaq 50-yə, g də bərabər olacaq 20 5-ə. Aha, g-ni tapmışıq artıq. 25-ə. Biz niyə ancaq C-nə işləyirik, B-tənə işləmirik? Çünki şərhdə də bizdən ancaq B-nə burda görürsüz, demə B-nə Y qalır, X-i də 80 və 40-dır da. Yəni X də C-ni soruşur. C də bizə hansı bucaqda Q bucağından o yenə işləyirik. Yenə yazırıq. Bizim bu ikinci məsələmizdə N-in qiyməti nəyə bərabərdir? 800-ə. 800, 800 toplan bucağa yığıldısa, yəni 360. Məs mənim tapdığım 25 dərəcə xdır. Yenə tənasüb quru tənasübün üstə belə 800 vurğu 25-ə bölmək lazımdır 300 60. Mən vaxt itirməsin deyə video çox böyük olmasın deyə qətiyatı mənə dedim burda. Deməli 800-ü vuracağam 25-ə, onu böləcəm x 60-a. Ha, hə, görürsünüz, bu da cavab burada yoxdur. Yəni C şey ayığın gəlmir. Ha. Hə. Yenə birinci üçünü işləsək, bu 360 dərəcədir. Davots 90 dərəcədir. Bəs də g 90 dərəcədir. Beta də bizə aşağıda verilib, bax burda 3 gamma, B-nin yenə 3 gamma g yazırux stekə g-a bərabərdir. 90 burdan g-ni tapdıq ki 22.5-dir suriadır o ki 720 720 300 60dsa 22 məjdə 5 dərəcə ayğun gəlir x-a Burdan da x tapanda biz nə ilə məliyik? Bunu buna vurmalıyıq, qırmalıq buna. Şəfqət tapmaqullar, amma biz təqiatən onu tapaq. 720 vur 10 22 nöqtə 22 nöqtə 5-ə onun da bölə 360-a 45 dəfəcə Yəni göründüyü kimi burada B ilə C heç bir şey aid deyil, ancaq A, C, D uyğundur. Eee bunu düzgün cavab olacaq 1-ə A, 2-yə C, 3-ə D. Bunları rahatcama keçməyə olardı. Məsələn, qa bir 360 dərəcə telefon yetirdik, 90 dərəcəni keçməyə olardı. Belə. Baxarsan, nəsə qaranlıq avtomobilisiz